Qarış bir yerdə ya. Burda keçmək olmaz ə. Başa düşmədim. Mənim şey keçmişim, indi də keçmişim. Hələ deyirəm, indi keçmək olmaz da başa düşmüşsən mən sən? Deyirəm, mən həm şey keçmişəm, indi də keçmişəm. Hələ deyirəm, indi keçmək olmaz da qılpan. Kvotsu olub alı mənət. Uçdun ola burda. Yıxsınlar küçələri yerdən. Normal danışsa adam başa düşmür ya. Mənim bir danışmamda normallıq var. Davay, davay.